Bakı-Sumqayıt yolunda ağır yol qəzası baş verib. Nəticədə də ata və oğul həlak olub. Nasaz olan maşının təkərini düzəltmək istəyən 1969-cu il təvəllüdlü Bayramov Azad Fəhrəddin oğlu və onun oğlu 1990-cı il təvəllüdlü Bayramov Anar Azad oğlu maşın vurub. Hadisə nəticəsində ata və oğul həlak olub. Faktla bağlı araşdırma aparılır. Hadisə ilə bağlı Baş Dövlət Yol Polisi İdarəsi də məlumat yayıb. Məlumatda qeyd olunur ki, Bir neçə gün əvvəl edilən xəbərdarlığa baxmayaraq sürücünün məcburi dayanma zamanı təhlükəsizlik qaydalarına riayət etməməsi növbəti dəfə ağır fəciəyə səbəb olub. Bildirilir ki, bu gün saat 06:50-radələrində Bakı-Sumqayıt avtomobil yolunun 20-ci kilometrində Mercedes markalı 99 FK 216 dövlət qeydiyyat nömrəli avtomobilin təkəri sıradan çıxdığı üçün sürücünün nəqliyyat vasitəsini hərəkətdə olduğu ən son zolaqda dayandırıb və Zərər və təhlükəsizlik tədbirləri görmədən sərnişini ilə birlikdə nasazlığı aradan qaldırmağa çalışıb. Bu zaman arxadan eyni zolaqda yüksək sürətlə hərəkət edən Honda markalı 77 CF 549 dövlət qeydiyyat nömrəli avtomobil nasaz nəqliyyat vasitəsinə toqquşub, nəticədə Mercedes markalı avtomobilin sürücüsü və sərnişini hadisə yerində həyatlarını itirib. Hazırda faktlara bağlı araşdırma aparılır. Bir daha sürücülərin diqqətinə çatdırırıq ki, Nəqliyyat vasitəsi sıradan çıxdıqda sürücü onu yolun hərəkət istəsindən tamamilə kənara, bu mümkün olmadıqda isə səkinin yanına yaxud yol çəninə çəkərək hərəkət istəsinə parallel yerləşdirməli, qəza işıq siqnalını yandırmalı, qəza dayanıma nişanını quraşdırmalı, yalnız bundan sonra nasazlığı aradan qaldırmağa başlamalı, texniki yardım istəməlidir deyə idarənin məlumatında qeyd olunur.